Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün bu gözəl mənzərədə çox ləzzətli bir fındıq halvası hazırlayacağam. Əvvəlcə tavanı odun üzərinə qoyuram və fındığı tavaya töküb qovururam. Biraz üzəri çatlayan kimi çay süfrəsinin üzərinə töküb belə şəkildə ovxalayaraq fındığın qabığını biraz təmizləyirəm. Tam da ağarda bilməsəm, üzərindən biraz qabıqları soyub çıxardıram. Yenidən tavanı odun üzərinə qoyuram. Əvvəlcə şəkər tozunu tavanın içərisinə əlavə edirəm. Sonra 2 banka qatılaşdırılmış süd şəkər tozunun üzərinə tökürəm. Bir bankası bişmiş qatılaşdırılmış süddür. İkinci bankası isə sadə, yəni bişməmiş qatılaşdırılmış süddür. Odun üzərinə qoyuram və bu şəkər tozu ilə qatılaşdırılmış süd bir-birinə qarışana qədər odun üzərinə qoyub bişirirəm. Yəni tam sıvı halına gəlməlidir. İndi isə yağını əlavə etməliyəm. Yağdan da kəsirəm. Burada hardasa 150 qram, 100-150 qram da kərə yağı əlavə edirəm. Yəni 1 stəkan şəkər tozudur, 1 stəkan şəkər tozu, 2 banka qatılaşdırılmış süd, 100-150 qram da kərə yağı əlavə edib qarışdırıram. Gördüyünüz kimi belə tam qaynamalıdır. Bir-birinə qarışıb qaynamalıdır. Kənarda isə yarım stəkan şəkər tozu götürürəm. İsidilmiş tavanın içərisinə şəkər tozu əlavə edirəm. Əvvəlcə qarışdırmıram. Belə yavaşca toxunuram və şəkər tozu özü əriyib, tam əriyənə qədər əl vurmuram. Artıq əriyibdir. Kənarlarını ortaya yığıram ki, yanmasın. Artıq gördünüz, belə şəkildə biraz isinir. Burada da məstan pişiyim öz keyfindədir. Çox da bişirib yandırmıram. Belə karamelləşdikdən sonra odun üzərindən götürüb tökürəm bu qarışımın üzərinə. Şəkər tozunu belə şəkildə kənarda karamelləşdirib bunun üzərinə tökürük ki, həm dadı gözəl olsun, həm də rəngi. Yenidən qarışdırırıq. Bütün ərzaqlar bir-birinə qarışdıqdan sonra qovurduğum fındıq ləpəsini də üzərinə əlavə edib daha bir 3-4 dəqiqədə bu şəkildə bişirirəm. Belə bir qab götürürəm. Siz istənilən qabı götürə bilərsiniz. İçərisinə yağlı kağız sərib hazırladığım bu fındıq halvasını tökürəm bu qəlibin içərisinə və bir gün soyuducuda belə şəkildə saxlayıram ki, tam donub özünü bərkiyib tutsun. Səhəri gün yenə də çay süfrəsi hazırlayıram. Hər dəfə bu limonu qoyanda məndən soruşurlar ki, limonu necə doğramışam? Bu şəkildə əlimlə doğrayıram. Əvvəlcə kənarlarından belə zolaqlar açıram. Daha sonra da belə doğrayanda belə gözəl şəkildə, ramaşka şəklində gözəl limonlarımız olur. Bu da limonlarımız. Limonları da düzürük. İndi isə gözəl mənzərədə samovar çayı dəmləyək. Əvvəlcə çaynikimizi mütləq qaynar, çayı dəmləməmişdən əvvəl qaynar su ilə bir dəfə yaxalamalıyıq. Çayniki yaxaladım. İçərisinə çay əlavə edirəm, quru çay. Quru çayın içərisində də içərisinə əvvəlcə qızıl gül ləçəkləri, sonra mixək əlavə edirəm ki, çayımız daha da gözəl, daha da ləzzətli olsun. Çayın dəm alması üçün qoyuruq samovarın baş hissəsinə ki, orada gözəl şəkildə dəm alsın. Çay dəm alana qədər artıq bir gün əvvəl soyuducuda saxladığımız bu fındıq halvasını indi doğrayıb, yəni üstünün yağlı kağızını açırıq və bir gündə qalsa daha gözəl olar. Çünki indi hava istidir deyin. Baxın, necə gözəl şəkildə içindən də görə bilərsiniz. Həm dadı, həm rəngi, həm görüntüsü çox gözəl olan
fındıq halvası hazırladıq. Şərbət də deyirlər, fındıq halvası da deyirlər. Mənim ən çox sevdiyim şirniyyatlardan biridir. Siz də özünüz üçün, öz övladlarınız, ailəniz üçün hazırlayın. Çox asan hazırlanan bir fındıq halvasıdır. Artıq çayımız da dəm alıb hazırdır. İndi isə çayımızı süzürük və hazırladığımız bu gözəl fındıq halvası ilə nuş edirik. Sizlər də hazırlayın. Əməyə hörmət olaraq bəyəni düyməsini basıb öz gözəl yorumlarınızı bildirməyi də unutmayın.